hörmətli izləyicilər, xoş gördük sizləri. Bugün də payız qış qulluqları videolarını sizlə davam edirik. Bu mövzuda videomuzun ikinci hissəsidir. Bildiyimiz kimi meyvə bağlarında payız fəslində temperaturun kəskin aşağı düşməsi nəticəsində gövdə çatlamaları müşahidə olunur. Hətta bir sutka daxilində gecə ilə gündüz arasında kəskin temperatur fərqi yarandığından, bitkilər də canlı olduğundan ağız gövdələrində çatlama əmələ gəlir. Bir növ insan dərisinə bənzəsək, bu bənzətmə yerinə düşər. Bu prosesə səbəb bitki dərisi isti soyuğa düşdüyündən çatlar əmələ gəlir. Yəni insanın dərisi necə isti soyuğa düşəndə çatlar əmələ gəlir, eynən bitkidə də bu proses eynidir. Bu çatlar gələcəkdə zərərvericilərin sığınacağına çevrilə bilər. Bu səbəblərə görə biz ağacların gövdələrini mütləq ağardmalıyıq, yəni əhəngləməliyik. Əhəngləmə təkcə yaz üçün deyil, payız fəslində də ağacların gövdələri mütləq əhəngləməlidir. Bu videomuz xatırlatma və mikro informasiya vermə xarakterlidir. Əgər ətraflı məlumat əldə etmək istəyirsinizsə, kanalımızda ağacların əhənglənməsi mövzusunda video paylaşmışam. Aşağıda rəylər bölümündə sözü gedən videonun linkini paylaşacağım. Bugünlük bu qədər, özünüzə və bitkilərinizə yaxşı baxın. Sağ olun, salamat qalın.